10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanov 8 aydır ki, ailəsi ilə görüşə bilmir. Ailə görüşlə bağlı dəfələrlə pensiyar xidmətə müraciət etsə də bir faydası olmayıb. Məsələ burasındadır ki, pensiyar xidmət görüşə heç bir məhdudiyyət qoyulmur deyə ailəyə rəsmi cavab məktubu göndərsə də, həbsxana bu rəsmi cavabı qəbul etmir və ailəyə görüşlə bağlı süni əngəllər yaradır. İlkin Süleymanov düz 8 aydır etmədiyi bir cinayətə görə Nərmin Quliyevanın ölümündə şərlənərək həbs edilib. İlkin bu cinayət ilə əlaqədar 6 yanvar 2019-cu il tarixdə həbs edilib və 11 yanvar 2019-cu il tarixə qədər Toz rayon polis şöbəsində qanunsuz olaraq saxlanılıb və onun saxlanmasının məqsədi olub ki, həmin bu müddət ərzində İlkinə çox ağır, dözülməz, insanlığa sığmayan işgəncələr veriblər. Onu ailə üzvlərlə, atası ilə, anası ilə təhdid edərək ki, onlara da bu işgəncələr verilə bilər. Təhdid edərək onu etmədiyi cinayəti zorla onun boynuna qoymuşlar. Və bu müddət ərzində o, heç bir qanunu əsası olmadan Toz rayon polis şöbəsində saxlanılmışdı. 11 yanvar 2019-cu ildə onun Toz rayon məhkəməsində məhkəməsi olmuşdu. Məhkəmə ona 2 ay 18 gün həbs qəti imkan tədbiri seçilmişdi və ondan sonra o Bakıya Kürdəxanı müvəqqəti saxlanma təcrizxanasına göndərilmişdi. O gündən bugünə qədər biz İlkinin ailəsi olaraq, yaxınları olaraq, doğmaları olaraq heç bir səbəb, hüquqi səbəb göstərmədən, heç bir səbəb göstərmədən İlkinlə bizə görüş verilmir. Görüşlə bağlı dəfələrlə etdiyimiz müraciətlərə baxmayaraq, hər dəfə də bizə heç bir əsas olaraq yaxın günlərdə görüş verəcəyi haqqında ümid veriblər, amma heç bir görüş verilmədi. Sonradan biz bunu biz İlkinin vəkillərlə müzakirə edirik. Onlar rəsmi şəkildə müraciət edirlər. Onlar deyirlər ki, rəsmi şəkildə müraciət edirlər. Rəsmi cavablar da gəldi. Prokurorluqdan rəsmi cavab gəldi. Bu da rəsmi cavab ayın 11 martda ki, biz İlkinin görüşünlə bağlı pensiyar xidmətə müraciət edə bilərsiniz və bu müraciət əsasında da görüş hüquqlarınızı bərpa ala bilərsiniz. Biz bu məktubu aldıqdan sonra pensiyar xidmətə müraciət etdik. Pensiyar xidmət də həmçinin öz növbəsində 6-cı ayın 9-unda, iyun ayın 9-unda bizə məktub yazdı ki, heç bir görüşlə bağlı məhdudiyyət yoxdur və siz telefon zəngləri də, hətta orada telefon zəngləri göstərilib, çıxılan vaxt telefon zəngləri də olubdur. Görüşlə bağlı heç bir məhdudiyyət yoxdur. Əslində bu, rəsmi olaraq görüşlə bağlı dəfələrlə müraciətdən sonra cavab gəlib ki, görüşdə məhdudiyyət yoxdur. Amma nəyə qulluq olunur bu məqsəd, necə olur, hansı məqsədlərlə bu görüşlər verilmir, bugünə kimi görüş verilmir.